Əziz 9-cular, bu videonu çəkməkdə əsas məqsədimiz sizə həm psixoloji, həm də mənəvi dəstək olmaqdır. Qarşıda sizi həyatınızın birinci məsuliyyətli sınağı gözləyir. Bu, 9-cu siniflərin buraxılış imtihanıdır. Qətiyyən həyəcanlanmayın. Öz güvəninizi dediklərim əsasında möhkəmləndirin. Diqqət! İmtihan binasında vaxtında olun. Pandemiya ilə bağlı ara məsafələri saxlandığından yoxlama prosesi uzun çəkir. İsti hava şəraitini nəzərə alsaq, növbədə dayanmaq sizi yora bilər. İmtihan binasına daxil olarkən sənəd təqdim edəcəksiniz. Şəxsiyyət vəsiqəsi, imtihana buraxılış vəsiqəsi və bir də sağlamlığınızı təsdiq edən imzaladığınız vəsiqə. İçəri daxil olarkən zalınıza, oturduğunuz sıraya və yerə nəzər salın. Cavab kartı paylanana kimi dəhlizə çıxa bilər, üzünüzü, əlinizi soyuq su ilə islada bilərsiniz. Cavab kartı və sual kitabçasında öz ad, soyad və ata adınızın olduğuna nəzər salın. İmtihan başlayanda ilk öncə xarici dili fənnindən dinləmə mətni səsləndiriləcək. Şagirdlərin əksəriyyəti dinləmə mətnini işləməkdən çəkinir. Əgər siz il boyu dinləmə materialları ilə işləmişsinizsə, bu sizin üçün çətin olmayacaq. Yetər ki, diqqətli olasınız. İmtihan dinləmə mətnləri səslənməmiş, ona aid olan testləri nəzər salın, onları tərcümə etməyə çalışın. Siz bunu edəndən sonra həmin məzmunu həm bilmiş olacaqsınız, həm də sualların hansı hissələrdən ibarət olacağını müəyyən etmiş olacaqsınız. Mətn 2 dəfə səsləndiriləcək. Birinci dəfə səsləndirildikdən sonra həmin hissəyə aid olan cavabları təxmini də olsa yumrulayın. Unutmayın ki, burada 2 variant ola bilər. İkinci səfər dinlədikdən sonra cavabın tərəddüd etdiyiniz cavabı ləğv edin və doğru cavabı saxlayın. İndi isə keçək Azərbaycan dili fənnindən mətnə aid tövsiyələrimizə. Azərbaycan dili fənni şagirdlərə doğma olsa da, lakin onlar mətnlə işləməkdə çətinliklər çəkirlər. Mətn 2 formada verilir, bəddi və publisistik. Mətn çətin idi deyənlərin nəzərinə. Mətnlə işləyərkən vaxt itkisinə yol verməyin. Mətni oxumamışdan əvvəl əlinizə sadə karandaş götürün. Mətni oxuduqca səhv yazılmış sözlərin altından xətt çəkin. Sizdən mətndə səhv yazılmış sözləri tapmaq tələb olunanda mətni yenidən oxumuş olarsınız. Ən yaxşı tövsiyəm o ola bilər ki, xarici dil fənnində olduğu kimi, Azərbaycan dil fənnində də mətnə dair testlərlə tanış olasınız və bundan sonra mətni oxuyaraq həmin testləri cavablandırasınız. Məsələn, kursivdə yazılmış sözün 7-ci testə aid olduğunu, qarşısında ulduz işarəsi yazılan sözün 3-cü testə aid olduğunu mətni oxuduqca işarələyin. Və belə olacağı təqdirdə siz vaxt itkisinə yol verməyəcəksiniz və vaxtınızın əsas hissəsi riyaziyyat fənnini işləməyə sərf olacaqdır. Riyaziyyat fənninə çox vaxt getdiyindən siz riyaziyyat fənninə ayıracağınız vaxtı dəqiq bölün. Testlərin sonunda verilmiş şərtin altından xətt çəkin və sadə bir diqqətsizliyiniz sizə həmin sualı səhv cavablandırmağınıza və bal itkisinə səbəb olacaqdır. Unutmayın, pandemiya ilə bağlı bir mərhələli imtihanın açıq sualları belə kodlaşdırılması tələb olunan cavablar qoyulubdur. İmtihan sualları 5-ci sinifdən 9-cu sinifin 1-ci yarım ilinə qədər olan dövrü əhatə edir. Bu da sizin xeyrinizədir. Bu dediyimiz tövsiyələri nəzərə alsanız, inanıram ki, əvvəlcədən hədəflədiyiniz balı toplaya biləcəksiniz. Və bir də unutmayın, imtihandan bir gün əvvəl beyninizə rahatlıq verin. Sinir sisteminin ən yaxşı rahatlığını yuxu verir. Odur ki, yuxu rejiminizə diqqət edin. Və imtihandan bir gün əvvəl təmiz havada olun, beyninizin oksigenə olan tələbatını tam ödəyin, sağlamlığınıza müğayət olun və ən əsası, əhval ruhiyyənizi yüksək tutun. Unutmayın, bu sizin həyatınızın iş sınağıdır. Biz psixoloji cəhətdən güclü olarıqsa,
Gələcəyin bütün sınaqlarından üzü ağ çıxarıq. Uğurlar!